Bugün içərisində Azərbaycanın siyasi xadimlərinin də olduğu vertolyotun ermənilər tərəfindən vurulmasından düz 31 il ötür. 1991-ci il noyabrın 20-sində Xocavənd rayonunun Qarakənd kəndinin yaxınlığında Azərbaycana məxsus Mi-8 hərbi vertolyotu erməni silahlı quldurları tərəfindən vurulub. Vertolyotun vurulması nəticəsində Azərbaycanın hökumət nümayəndələri, dövlət xadimləri, deputatlar, jurnalistlər və ekipaj üzvləri ilə bərabər ümumilikdə 22 nəfər həlak olmuşdur. Həlak olanlar arasında Azərbaycan Respublikasının dövlət katibi Tofiq İsmailov, baş prokuror İsmət Qayıbov, Daxili İşlər Naziri Məhəmməd Əsədov, Millət Vəkili Vaqif Cəfərov və Vəli Məmmədov, Baş Nazirin Mavini Zülfü Hacıyev, Azərbaycan Dövlət Televiziyasının jurnalisti Ali Mustafayev və daha başqa dövlət nümayəndələri vardır.